أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وصلى الله على سيدنا محمد اللهم صل على محمد وآله الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين بحثimiz Kur'an-ı Kerim'in mübarek Yasin suresiydi. İnşallah surenin sonuna yakınlaşırız. Geçen defa bahsimiz bunun barasında oldu ki bir Arab cahil əlinə ölən insanın sümüyünü tutdu, gəldi Peyğəmbərin yanına, sümüy o qədər köynəlmiş sümüydü, onu ovuşdurdu, toz halına saldı, Peyğəmbərin yanında tökdü yerə yaxud da üfürdü, sual verdi, Peyğəmbər bunu kim dirildəcək? Allah da cavabında dedi ki, çox sadə, o birinci nədən yarandığını unutmuşdur, onu əvvələ qaytarmaq lazımdır, onun zehnin təzələmək lazımdır, yaddaşın təzələmək lazımdır. O insan məgər nədən yaranmışdı ki? Saydıq ki, insanın əvvəli nədəndir, takizdir. O yeməklər ki, torpaqdan çıxır və biz torpaqdan gəlmişik. Sonra Allah təala ona misal vurdu ki, birinci dəfə yaradan, ikinci dəfə yaradmağa qadirdir. İnşallah bu günləri onun ardın deyəcək. İnsan səni qoydu qırağa. Sən nəsən ki? Sən Allahın bu qədər saysız hesabsız, yəni saysız hesabsız, miqdar yoxdur. Milyon deyə bilmirik. Allahın saysız hesabsız yaratdıqları arasında biri sənsən. Yeri göyü misal vurur. Yeri göyü yaradan Allah səni də yaradmağa qadirdir. Bu nöqtə Quranda bir neçə yerdə işlənmişdir. 1. Mömin surəsi 57. Allah Quranda belədir. Ləxəlqus səmavati vəl ard əkbar min xəlqin nas. Yeri göyü yaratmaq, yerləri göyü yaratmaq insanları yaratmaqdan daha böyükdür. 2. Əhqaf surəsi 33-cü ayə. Avalam yarav annallahu allazi khalaqa as-samawati vel ard. Aya görmürsüz ki Allah Teala göyü, göyləri və yeri yaratdı. Valam ya'ya bi khalqihinna və onları yaradan zaman heç yorulmadı. İnsan yorulur da. Yer, göy Allah üçün yorulmay adlanan bir məfhum yoxdur. Allah yeri, göyü yaratdı. Bir an belə onların yaradışında yorulub aciz qalmadı. İndi özü misal vurur. Bi qadirin ala an yuhyal mauta. Ölənləri diriltməz. Yeri göyləri yaradan Allah, yorulmayan, aciz qalmayan Allah siz öləndən sonra sizi dirildə bilməz. 3. Yasin surəsi bu günləri. Bismillahirrahmanirrahim. Ərəbcəsini qoy oxuyum əvvəlcə. Əvələysəlləzi xaləqəs-səmavati vəl-ərd biqadirin alə an yəxluqə mitləhum bəla və huvəl-xəllaqul-əlim. Məcər göyləri və yeri yaradan kəs onların bənzərini yaratmağa qadir deyilmi? Əlbəttə. Bəla, bəli. Odur kamil sürətdə yaradan və bilən. Mən İmam Rıza aleyhissalamdan bir hikmətli hədisi oxuyum, keçim yaz taxtasına. Ağamız 8-ci imam, İmam Rıza aleyhissalam buyurur. Allah Taalanın yerdə yaratdıqları, insanları demir ha, yerdə olanlardan biri bizü. İmam buyurur, Allahın yerdə yaratdıqların, göydə yaratdıqlarına nisbət bir qətrədir, bir damcıdır. Bilmirik ki, bizdən başqa kəhkəşanlar dünya yerdə yaratdı. İnsan demir ha, hədisdən diqqətli olun. İmam Rıza aleyhissalam buyurur ki, Allahın yerdə yaratdıqları göydə olanlara nisbət bir qətrədir. Birinci asimandır əlbəttə. İmam deyir, birinci asimandır, birinci göydə. Sonra imam deyir ki, birinci asimanda olanlar, ikinci asimanda olanlara da bir qətrədir, damcıdır. Dəryadan. İkincisi də üçüncüsünə ta yedincisinə qədər Allahın ərşi ki, sonra imam bunu buyurdu. Aya bəşər eləyə bilər ki, yer üzərində olan qarışqaların miqdarını və yerin təyinləsin. Bilmirik. Belə, Allahın qüdrəti. O Allah ki, bir başını qaldır, bax yuxarıya, yeri, göyü. İmam Rıza əsələn buyurduğuna əsasən, yer onun bir damcısıdır, qətrədir. Yaradıbsa Allah bizi yaradmağa qadirdir. Bismillahirrahmanirrahim. 79-u yazmışıq. Ona əsasən ki, mövzunu biləsiniz. Allah Taala 3 dənə dəlil gətirir. Öləndən sonra dirilmək olacaq Peyğəmbər. Sümüyü ovuşdurdu, Peyğəmbərin yanında səpdi. Birinci cavab. D. Onları ilk dəfə yoxdan yaradan dirildəcəkdir. Birinci yaradan ilk dəfə, ikinci dəfə yaradacaqdır. O hər növ xilqəti, hər bir yaradılışı biləndir. Bundan qabaqda nə dedi? Birinci yaradılışını unutdu. O ikinci dəlil.
Üçüncü, indi haçdancı ayını biz bırakmışıq. Məgər göyləri və yeri yaradan kəs, yəni Allah, onların bənzərini yaratmağa qadir deyilmi? Sual. Əlbəttə. Odur kamil surətdə yaradan və bilən. Ayəm də dedi, Quran-ı Kerim buyurur, alimlər də deyir. Heç dəryanın özü ki daha elm o qədər inkişaf edirsən, okyanın neçə kilometri altına gedirlər. Amma hələ dəryalar belə kəşf olunmuyor. Mətbuatı izləyənlər, xəbərləri izləyənlər, elmi, jurnalları izləyənlər bilirlər. Hətta həşəratlar, yeni-yeni həşəratlar kəşf olur. Heç kəs iddia elənməz. Sən insan dünyada olan bu qədər Allahın yaratdığından bir zərrəsən. Nə tez desən məni ikinci dəfə yarada bilər ya yox. Unutma. Yeri göyü yaradan Allah səni də yaratmağa qadir deyilmi? Burada bir dənə nöqtə var. Allah təala mövzunu necə qoydu? Oxuyun. Məgər. Sual formasında qoydu. Sual formasında. Bizə Allah öyrədir ki, o adam ki sizə sual verir, bəzən elə onun cavabın, sualın cavabın sualla vermək lazımdır. O adam peyğəmbərə nə deyirdi? Mən Yuhyel İzam, bu sümüyü kim dirildəcək? Sual vermirdi. Bu sümüyü kim dirildəcək? Suala sualla cavab ver. Qarşı tərəf etiraf eləsin. Məcər qarşı tərəf yüzü nə deyək? Deyir, ha, yeri göyü yaratmaq asandır, insanı yaratmaq çətindir. Bu iddianı eləmək ağılsızlıqdır. Sual vermişsən, sürüyən şeyi, itən şeyi kim dirildəcək? Biz sənə sualı var, sual veririk. Cavab nədirsə həmin cavabdır. Cavab budur ki, yeri göyü yaradan Allah məcər ona qadir deyil. İki, insanın sual vicdanın oyadır. Vicdanın. O adam ki, öz uşağını döyür, biz ona belə disik var, nə işin var adam döyürsən? Amma ona biz nə deyirik? Adam uşaq döyər. Yəni, uşaq məsələsi nədir? Böyüyə yaraşmır axı. Adam öz övladını əl qaldırar. Ya övlada deyirik, adam döymək ümumiyyətlə qadağandır. İndi bir nəfər öz atasını döyürsə, deyir, utanmırsan. Adam öz anasını döyər, o demək deyil ki, adam başqasını döyə bilər. Yox, ümumiyyətlə, adamın sual vicdanın oyadır. Başqa bir mövzu budur ki, burada Allah Teala bizi düşündürür. Baxın, üç dənə misal vurdu burada. Bir, üzr istəyirəm, nütfə, atılmış su. Birinci ondan başladı, damcı. Bir dənə elmi cavab. Nədən yaranmışdın? Ged əvvələ qayıt, əvvələ qayıtdıq, üzr istəyirəm, ana bətnin 9 ay, ondan qabaq atanın sülübü beli, ondan qabaq getdi çıxdı yeməklərə, yeməklərdən sonra getdi çıxdı hamısını hara? Torpaq, su, hava. Hardan gətmişdi? 40 yaşım var, 40 neçəli bundan qabaq haradaydı özünü bilmirsən. İkinci Allah misal nəyi vurdu? Ağacı misal vurdu. Ağac nədir? Yamyaşıl. Tərkibi nədir? Su. Nədən qidalanır? Su ilə. Su olmasa ağac yanar. Ağacın həyatı su iləndir, amma Allah deyir ki, həmin ağacın özün bir süsünü elə yadır, iki dənə ağacı birinə vuranda o çıxır. Sudan o çıxardır Allah. Bu həm də o insanlar ki, qoy haşiyədə deyim, kimsə şək gelirdi ki, Allah-u Teala İbrahim Peyğəmbəri oda atandı, od, Quranda ayə deyir. Necə onun üçün Gülistan oldu? O odun özü ağacın içindədir, biz onu görmürük. Misal da vurduq, bəzən meşələr od tutur, yanır. Heç kəs yandırmayıb, heç kəs kibriyat siqaret atmayıb. Sadəcə küləklər sürətlə əsib, ağacları bir-birinə çırpmaqdan, ağaclar od tutur, bəli. Bəzən o ucuzluq köynələr gəlmişsiniz, sintetik. Nəyinə, kasıb idi, hamımız belə idi, ucuzluq, hə. O köynəyi çıxardırsan, bir dənə tok verir sənə. Harada da o tok? Tok üstündədir, üstündə gəzdirirsən, xəbərin yoxdur. Allah Teala o ağacın öz içindən yanığın çıxardır. Üzr istəyirəm, nütfə idin, su idin, damcı idin, o damcın oldu, damcını misal vurdu. İkinci, ağacı misal vurdu. Üçüncü, yeri göyü misal vurdu. Allah səni göz hardan, hara apardı ki, sən düşünəsən, biz düşünəsən. Axırıncısı, yaratmaq üçün nə lazımdır? Bir insan ki, bir dəfə bunu yaradıb, ikinci dəfə bunu yaradmaq üçün iki şey lazımdır. Bir, güc, bacarıq. İki, savad. Odur kamil surətdə yaradan, güc sahib odur və bilən. Ayədə xəllaqul əlim. Xəllaqdır, yaradandır. Güc həmin gücdürsə, elm həmin elmdirsə, ikinci dəfə yaratmağa qadirdir. Usta, həmin gücü var,
həmin savadı var mühəndisin. Təzədən evi tikməyə, məscid tikməyə qadirdir. Axırıncı bir dənə burada mövzunu deyim, söhbətimə yekun vurur. Baxın. Göyləri və yeri deyən ki, onların bənzərini, nəyini? Bənzərini yaratmağa qadir deyilmi? Bu bənzər nədir? Ayədə belədir, misləhum. Onların mislini, bənzərini. Müxtəlif təfsirlər var. Biz öləndən sonra bizim ruhumuz qalır. Sürüyən bizim bədənimizdir, cismimizdir. Qarışır torpağa. İndi o torpaqda itəndən sonra Allah Taala qiyamət bərpa edəndən sonra torpaqdan təzədən bizi qalxızacaq. O qalxan yenidən bu bədən olmayacaq. Bir neçə təfsir var, mən bir təfsir edirəm. Bunu nəyə oxşadırlar? Qoca, axsaqqal, 40 yaşında fərq edir ya yox? Bu günləri siz mənə baxırsınız, məni bu cür tanıyırsınız. Allah ömür versə, 20-30 ildən sonra mən başqa formadayam. Elm də ispat eləyib. Hamımız burada əyləşmişik. Hər saniyədə bizim bədənimiz dəyişilir. Biz dünənki adam deyilik. Mən dərsi başlayanda dediyim adam deyiləm. Hər saniyədə insan bədəni dəyişilir. İnsanın forması dəyişilir. Sadəcə o tədricən baş verir, adam hiss eləmir. Gələ qoyasan bir adamı yeməyə, içməyə kameranın qabağına, necə gül, görmüşsünüzə bəzi sənədli filmlərdə gülün özün kameranın qabağına verilir, gül necə yavaş-yavaş açır, necə yavaş-yavaş solur. İnsan bədənində hər an, hər saniyə dəyişilmək üzrədir. Biz öləndən sonra Allah ki bizi dirildir, bu bədən həmin o bədənə oxşar olacaq. Onun özü ola bilməz. Çünki ən aşağısı zaman baxımından fərq eləyir. Aydın oldu. Allah elə behişdə də bizi salanda, behişdə hamımız nə olacaq? Cavan olacaq. Məsələn, məclisdə bir neçə ağsaqqalları var. Allah ağsaqqalların canını hifz eləsin. Bu ağsaqqallar elə behişdə də qoca kişi olsalar, saçları tökülür, belləri düşür, dişləri sınıb, elə o behişdə ləzzət olmadı ki. Allah hamısını nə eləyəcək? Cavan eləyəcək. Allah onların mislini yaradacaq. Alimlər bu ayənin təfsirində, Yasin surəsindəki Allah Taala buyurur ki, yeri göyü yaradan Allah məgər sizin kimisin, yenidən yaratmağa qadir deyilmi? Bu ayədə ümumi bir bəhs aparıblar o dünyanı isbat eləmək üçün. Həqiqətən də ahirət dünyası var ya yox, neçə dəlilimiz var? Çoxdur. Mən onları cəm eləmişəm bir yerə, elə müəllifin dediyinə əsasən çatdıram sizə. Bir, kimsə şək gəlir öləndən sonra dirilməkdə ona görə ki, çürüyür, çürüyən insan necə qayıda bilər? Cavabın verdi. Yasin surəsi. Hardan yarandığını unutdun? 2. Birinci dəfə yaradan səni ikinci dəfə yarada bilər. 3. Gücümüzdə şək eləmə. Yeri göyü yaradan səni ikinci dəfə yaratmağa qadirdir. İkinci dəlil. İnsanın fitrəti, insanın vicdanı, daxili aləmi. Bütün insanlar yaranıblar. Biz daxilən yox olmağı xoşdur, yoxsa var olmağı. Ağıllı adam ölmə istəmir. İntihar eləyən, özünə suiqəst eləyən də həmin anda onu döndərsin, inşallah da o bir də bu işə əl atmayacaq. Sadəcə həkim nəzarətində olmalıdır, psixoloq nəzarətində. İnsan özün asanda, intihar eləyəndə özündə olmur. Psixi problemləri olur. Sağlam adam özünü asmır, intihar eləmir, yadda saxlayın. Problemlər, təziklər və ailə hamısı gəlir insanın üstünə, insan çıxış yolunu bunda görür. Ki şeytanın vəsvəsəsidir, böyük günahlardandır. Daxilən biz həmişə olmaq istəyirik. Daxilən biz yox olmaq istəmirik. Həmişə var olmaq niyyətindəyik. Heç kəs yox olub aradan getmək istəmir. Məhv olmaq istəmir. Bizim vücudumuzun içindəki var. Biz nəyin susuzluğu? Var olmağın. Allah bizim içərimizdə susuzlamaq qabiliyyətini qoyubsa, deməli çöldə su var. Su var ki, Allah məndə susuzluğu qoyub. Allah yeməyi yaradıb, sonra məndə aclıq qabiliyyətini qoyub. Mən acacıyam, yemək olmayacaqsa o yeməyin nə faydası oldu? O aclığın nə faydası oldu? Üzr istəyirəm, Allah bizim içimizdə şəhvət qoyub. Əgər xaricdə şəhvətlə bağlı bir varlıq olmasa, o içimizdə mənasız olar. Allah bizim içimizdə nə qoyub? Həmişə istəyirik olaq. İntihar eləyənlər, xüsusilə Yaponiyada bir aradan istən cavan elədi. Nə idi? Oturub düşünürlər. İç, ye. Yaxşı, ən yaxşı maşınlara min, ən yaxşı evdə yaşa, pul filan. Sonra da öl, get. Nə mənasızdır həyat? Hissad. Dünyanın ən yaxşı kefini eləyən üzrə istəyirəm, ən yaxşı ləzzətini dadan bir qoca 90 yaşlı kişiyə deyim, deyəcək, hissad. Heç dadı qalmıyım məndə.
Dünya ləzzətləri nədir? Tez keçəndir. Ən yaxşı bir ləzzəti düşünün beyninizdə. İndi gətirin beyninizdə, haradadır? Heç sizə. Boş şey. İnsan daxilən həmişə olmaq istəyir. Həmişə olmaq ona dəlildir ki, biz öləndən sonra aradan gedmirik. Ona görə İslam dini ölümə yenidən anadolunmaq baxır. Ölüm qəfəsdən çıxmaqdır alimlərin dediyi kimi. Ölüm azad olmaqdır. Dünyanın problemlərindən, dünyanın o maddi zamanından qanad açmaqdır. Quran da bizə nə deyir? Mömin baxışı budur, mömin məntiqi budur. Onları ölümlə qorxudanda onlar nə deyirdi? Müharibədə. İhtəli hüsnəyəyin. Biz iki şeyin arasında qalmışıq. Qələbə salsuy, ki qələbə bizləndir, uduzmamışıq. Əgər məqlub olsuy, biz yenə də qalibiyik, çünki şəhidiyik. İki, Quran-ı Kərim o cümlədən bizə misal vurur. Qurandan qaba bir dən bunu deyim. İkinci misal alimlər vururlar ki, bizim öz içərimizdə yaxşılıqlara məhəbbət var. İnsan yaxşı iş görəndə sevinir. Normal insandan danışır. Cinayətkar cinayətdən də sevinir. Bir daha mən vurğuladım. Cinayətkarı, xəstə insanı qoyur qırağa. Normal insan yaxşı iş görəndə sevinir. Pis iş görəndə narahat olur. Hətta Quranda ayə var. Üzrxahlıq eləsə də, özün vəziyyətdən çıxarmaqdır. Yalan danışsa da öz içində bil ki, mən səhv elədim. Gərək bunu. Cəmiyyət var, cəmiyyətin içərisində mən ləzzəb eləmişəm, üzr istəyirəm. Ondan sonra keçir qırağa gəş. Daxilən insan yaxşılığa doğru meyli var, pisliyə isə nifrəti var. Yaxşı iş görəndə sevinir, pis iş görəndə isə narahat olur. İndi insan oturub öz-özünə fikirləşir ki, öz daxili vicdanımla mən bu qədər yaxşı işlər görmüşəm. Hara getdi onlar? Mənə bir əvəz verən olacaq ya yox? Mənə bu qədər pisliklər olundu, bu qədər mənim haqqım tapdalandı. Aya bir gün mənim bunlar qisasımı alan olacaq ya yox? Mömin birbaşa fikirləşir. Elə belə deyil. Mən gəlməmişim ki, robot kimi yaşayam bu dünyada, öləm. Toyuq kimi deyirəm ki, həyətdə yiyib isəm, ləzzət alam, sonra mənim başıma edən pıçaq qoysunlar, boğazımı kəssinlər, tükümü də yonsunlar, ya da qoyun kimi dərimi yonub çıxarsınlar. İnsan fikirləşir ki, Allah hikmət sahibidir, o Allah yaradıb əbəs yerə yaratmayıb. Həmin Allah bu dünyada etdiyin yaxşılıqların, o cümlədən sənə olan pisliklərin bir gün cavabını verəcək. Onun adı nədir? Hikmət. Elə belə yaradmayıb. Elə burada üçüncü sonumuz dəlil. Ədalət. Allahın ədaləti o dünyaya sübutdur. Allah əgər ədalətlidirsə, ki qəbul edir Allah ədalətlidir, bizim tanıdığımız Allah ədalətlidir, gərək bu dünyada olan zəhmətlərin əvəzi bizə verilsin. Bizə olan pisliklərin də cəzası o adamlara verilsin. Bu baxımdan o dünyanı ispat eləmək üçün bizim çox dəlillərimiz var. Kifayət qədər mən bunlardan bir neçəsini sizin diqqətinizə çatdırdım. Öləndən sonra Allah bizi dirildəcək. Kim necə fikirləşir? Çürüməyə dəlil gətirdik. Hikmətlə dəlil gətirdik. Ədalətlə dəlil gətirdik. Bir də fitrətimizdən. İnsan daim yaşamaq istəyir. Aradan getmək istəmir. Pərvərdigara günahlarımızı bağışlayıb əff elə.